Bugün isə UNESCO Baş Konferansının Bakıda keçirilən 12-ci sessiyası başa çatıb. İclasda Azərbaycanın Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev iştirak edib. Tədbirdə İslam dünyasında təhsilin səviyyəsi ilə bağlı bir sıra məsələlər müzakirə edilib. Qeyd olunub ki, dünyada yarım milyarddan çox müsəlman nə yazmaq, nə də oxumağı bacarmır. Həmçinin bir sıra İslam ölkələrində peşəkar müəllimlər çatışmır, tədris proqramları yoxdur. Daha sonra Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev yekun qətnamənin qəbul edildiyini elan edib. UNESCO adından bəyanat qəbul olunub. Bəyanatda İslam dünyasında baş verən hadisələrlə bağlı narahatlıq dilə gətirilib. Həmçinin konfransda UNESCO-nun yeni loqosu və yeni web saytının təqdimatı olub. Əbülfəz Qarayev bildirib ki, yeni portal köhnə web saytının əsasında yaradılsa da yeni format seçilib. Nazir yeni yaradılan web saytda xəbərlərin daha operativ çatdırılacağını deyib. O da bildirilib ki, dünyanın hər yerindən UNESCO haqqında məlumatları buradan əldə etmək mümkün olacaq. Cabir Məmmədov, İntizar Məmmədova, Samir Paşayev, Səs TV.